Azərbaycan tarixən uzunömürlü lər ölkəsi olub. Uzunömürlü insanlara daha çox Azərbaycanın şəfalı, ə, səfalı yerlərində, təmiz və sərin havası olan dağətəyə regionlarında rast gəlinir. Lakin bununla belə iqlimi quraq və isti olan bölgələrdə də yaşı 1 əsirdən artıq olan insanlara rast gəlmək mümkündür. 101 yaşlı Nübarnənə də Azərbaycanın uzun ömürlü vətəndaşlarından biridir. 1922-ci ildə Ağdam rayonunun Xındırıstan kəndində anadan olan Nübarnənə hazırda 6 övladı, 12 nəvəsi və 18 nəticəsi var. Biz anamızla fəxr edirik. Anamız gözəl balalar böyüdüb, tərbiyəli balalar böyüdüb. Hər ailə belə olmur. Gənc yaşında həyat yoldaşını itirən Nübarnənə bütün ömrünü övladlarına həsr edib. Onların xoşbəxtliyi üçün gecə gündüz çalışıb. Onları böyüdüb, boya başa çatdırır. Anam çox zəhmətkeş, xeyirxah. Anam əli qabarlı. Gözəlan oulufdur, yaxşan oulufdur, zəhmətkeş ana oulufdur. Təmkinli nənədir, evladlarının, nəvələrin sevən nənədir. Allah nə ömür veribsə, sağlam yaşasın. Bilgən adamlər otururuq, söhbət edirik hamımızı soruşur, elir, belə təsə söhbətləşirik, elirik, söhbət elirik təsə. Vornena yalnız öz doğmaları arasında deyil, qonşuların içərisində də böyük hörmət sahibi olur. Qonşuları onun haqqında ağız dolusu danışırlar. Mən onu bir mehriban adam kimi, bir mehriban ana kimi həmişə görmüşəm qonşuluqda, çox yaxşı. İndi də daha yaxın bir yerdə bir-birimizə bağlıyıq. Nüburranın özü də ailəsinə, övladlarına, nəvə nəticələrinə çox bağlıdır. O uzun ömürlü olmanın sirrini də ailə xoşbəxtliyində, mehribancılıqda və qarşılıqlı hörmətdə görür. Çəkdiyim əzaf yadımdan çıxdı. Balalarım üzaq olsun. Oldu, çox sağ ol. Yaşı baxırlar. Çox sağ ol. Yaşı baxırlar. Artıq yaşlandığı üçün kiçik qızının himayəsində olan Mübariləni digər övladları, nəvələri və nətricələri də mütəmadi ziyarət edirlər. Onun əhvalından xəbər tuturlar. Eldiz Mahmudov, Şaban Cəfərov, Yevla